Bismillahirrahmanirrahim. Allah'ın selamı, rahmet ve bereketi üzerinize olsun. Kiçik bir paketimiz gelip çıkır. Görürsünüz. Burada videonun adından da artık size malumdur ki bitki tohumu olmalıdır. Ve bundan önce sipariş verdiğim böyle bir xiyar sortunun tohumları olmalıdır. Bunu qeyd edeyim ki, əvvəl bir il önce sipariş vermişdim və bu dəfə də başqa bir satıcıdan yenə məhz bu belə bir şəkildə də göstərildiyi bir tohumu sipariş vermişəm. Amma nəysə bu paketdən bunun olmağına əmin deyiləm. Gəlin baxaq görək. Bəli, bu bizim toxumumuz. Təxminən biz sifariş etdiyimiz qədərdir. Mənim sifarişimdə səhv eləmirəmsə, bundan bir neçə ədəd, 5 idi, neçə idi, bir neçə ədəd olmalı idi və ona görə bu qədər paketin bunun içərisində olduğunu əmin deyildim. Və onu sanki açıb içərisindən götürüb belə bir qabda qablaşdırılıb. İndi görək toxumlar uyğun gəlir ya yox. Toxumlar oxşayır. Hər halda aldatmazlar. Və məhz bunun bu xiyar sortu olduğunu bizə göstərməkdən ötəri belə bir şəkildə yerləşdiriblər. Hansı ki, mən sifariş verdiyim şəkildir, yəni bu şəkildə gördüyünüz xiyar sortundan. Və burada sayının 100 ədəd olduğu, yoxsa bu kodudur, 100 göstərilən, nəysə, üzərində isə hədiyyə olaraq da qızıl gül toxumu göndəriblər. Mən belə bir toxum özüm sifariş vermişdim, rəngli qızıl gül toxumu adı ilə. Amma nəsə düzərmədi. Nəysə, hər halda hədiyyələrinə görə sağ olsunlar. Yəqin ki, post xərcinin az olmağını istədikləri üçün öz orijinal qabında yox, məhz belə qablaşdırmadan istifadə ediblər. Nəysə, ümid edirəm ki, məhz mən sifariş verdiyim toxumdur və ona görə də bu ümidlə də mən bu bağlamanı bəyəndirəm. Əgər siz də bəyəndirsinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin digər videolarımıza vaxtında xəbərdar olmaqdan ötəri kanalımıza abunə yazılmamışsınızsa, buyurub abunə də yazıla bilərsiniz. Və bunun ardınca mən bu xiyar sortunu yetişdirdiyim və çəkdiyim video kadrı əlavə edəcəyəm. Bəli, artıq işə başlayırıq. Gördüyünüz parçanın üzərinə toxumları düzürük və parçanı örtürük. Sonra isə həmin parçanı yaxşıca su ilə isladırıq və qabın qapağını örtürük
Bir neçə gündən sonra isə, bir iki gündən sonra artıq toxumların düzərdiyini müşahidə edirik. Və bu düzərmiş toxumları biz kiçik qablarda, dipçəklərdə əkirik. Və bir neçə gündən sonra isə artıq görürük ki, bu toxumlar daha da cücərib və onlar gün keçdikcə cücərir, böyüyür və daha bir neçə gündən sonra isə artıq yarpaqların əmələ gəldiyini görürük və bunun ardınca isə sizə təqdim edirik bizim bitkimizi, artıq bağçaya köçürdüyümüz və əmələ gələn bitki və bunun ardınca isə buyurun videomuza baxın. Biz bu xiyarı təyinatı üzrə ipə bağlamışıq və bu xiyar şaquli vəziyyətdə böyüyən xiyardandır və gördüyünüz kimi məhz bizim sifariş etdiyimiz xiyar sortunu göndəriblər və saytda necə təsvir olunmuşdursa bizim aldığımız məhsulda məhz həmin qaydadadır. Buzur artıq bir xiyar sortunun tarixçəsini görürsünüz. Toxumdan artıq məhsul əldə etdiyimizə qədər. Bu sahədə hər hansı bir çətinliyiniz yaxud sualınız olarsa, bizə müraciət eləyə bilərsiniz. Yenə də sağ olun, Allah amanında.